Davam edirik. Dövlət Məşğulluq Agentliyi işğaldan azad olunmuş ərazilərdə özünə məşğulluq proqramının icrasını davam etdirir. Laçın, Kəlbəcər, Ağdam, Füzuli, Cəbrayıl, Zəngilan və Xocavənd rayonları üzrə daha bir qrup şəxsə proqram çərçivəsində kiçik dərzi sexi, qadın gözəlliyi salonu, avtoelektrik xidmətləri, avtotəmizləmə xidmətləri, broiler inkubatoru, poliqrafiya xidmətləri və özünə xidmət avtoyuma zərfləri üzrə avadanlıqlar təqdim edilib. Verilmiş aktivlər hesabına onlar kiçik ailə bizneslərini yaradıblar. Proqram iştirakçıları onlara göstərilən dəstəyə görə təşəkkür edib, qurduqları təsərrüfatlarını daim genişləndirməyə səy göstərəcəklərini bildiriblər. Qeyd edək ki, Böyük Qayıdış proqramı üzrə doğma yurdlarına köçülmüş sakinlərdən artıq 818 şəxs üçün özünə məşğulluq proqramı çərçivəsində ailə təsərrüfatları qurulub. Avtoyuma ilə əlaqədar müraciət eləmişdim və bugünkü gündə gətirib çıxardıblar, çox sağ olsunlar. Tost orandı, yuyucudur, köpük vurandı. Məndə avtoyumadır, öz işimi qurmaq üçün müraciət eləmişdim, sağ olsunlar. İstəyirəm ki, öz işimi burada quram, Laçında quram.